Salam millet, hər vaxtınız xeyir, necəsiz? İnşallah hər şey qaydasındadır. Bugünlərə yenə mən sizinləyəm. Bugünkü mövzumuz yenə də taksidir. Deməli, 101.1 FM gedirəm bugünləri. Bugünləri ayın neçəsidir? Bir dənə baxım, dəqiq sizə deyim. Ayın 17-si. 17-si gedirəm 101 FM-ə çağırılıb, mövzu taksidir. İndi gedək baxaq görək necə olacaq. Çalışacağam studiyada bu verilən suallardır, zənglərdir, ümumiyyətlə də bütün prosedurları çəkim. Demək, qonaqlardan biri mənəm, taksi blogger kimi gedirəm. Biri də ki, Ruslan qardaşımızdır. Facebookda Baku TV, Taksi Baku TV-nin admini tanıyanlar tanıyır. Bir də Ruslan qardaşdır. Apardı da təbii ki, bu qardaşımızdır. Maraqlı bir mövzu olacaq. Ümumiyyətlə, maraqlı bir mövzudur. Yaralı bir mövzudur. Sağ olsunlar ki, hər dəfə, ayda bir dəfə taksiyə mövzu ayrılırlar. Gedirik, dərdimizi deyirik, problemləri işıqlandırırıq. Əlimizdən gələnlər bunlardır. Çalışırıq ki, məsələləri həll edək, çalışırıq ki, məsələni düzgün qaydada idarə olunmasına bir tövbəmiz olsun. Yəni, taksi sürücülərinin problemlərini cəmləyib də bir şəkildə hamının deyə biləcəyi sözü biz çalışırıq ki, müəyyən bir qurumlara çatdıraq. Bugünə qədər müəyyən bir səviyyədə qadir olmuşuq. Əlimizdən gələni edirik. İndi isə əsas odur, bugünlər gedək efirə. Görək, efirdə nə baş verəcək, nə suallar gələcək. Güman edirəm ki, maraqlı olacaq. Bundan qabaq da bir dəfə efirə çıxmışdır. Taksi mövzusu ilə bağlı 101.1 FM radio enerjidə adətən mən 2 efirə çıxıram. Həm Honda ilə bağlı, Honda klubun admini olduğuma görə, Azərbaycanda Honda'nı təbliğ elədiyimə görə məni çağırırlar, sağ olsunlar. Bir də təbii ki, taksi ilə bağlı çağırırlar. Biz də canla başla iştirak edirik, əlimizdən gələn hər şeyin yaxşısını eləməyə çalışırıq. Odur ki, keçək studiyamıza. İndi Ruslan qardaş da gələcək. Ruslan qardaşla da həm belə, həm də studiya daxili bir söhbətlərimiz olar. Görək nələr eləməyə çalışırıq, nələr eləmək istəyirik bu haqda. Maraqlı olar yəni ki. Odur ki, keçək studiyamıza. Hə, dostlar, demək gəldik. Hələn verilişin başlamanına neçə dəqiqə var? Təxminən 1 dəqiqə 56 saniyə. 1 dəqiqə 56 saniyə studiyadayıq. Ruslan qardaşımız da buradadır. İndi müzakirələrimiz olacaq. Kadr arxası çəkəcəm imkan daxilində. Kadr arxası söhbətlər həmişə maraqlı olur. Həmişə maraqlı olur. Yəni kadr arxası söhbətlər o efirə getməyəndir. Görək indi izləyicilər nə suallar verəcək. Hamısını çalışacağım çəkim. Sualları falan, müzakirələri qısa-qısa olaraq siz çəkəcəm. Görək də maraqlı bir şey olar. Hələlik. 101.1 FM-də siz dəyərli dinləyicilər avtotəmir efirini dinləyirsiniz. Və təbii ki, bugün gözəl tarix yaşayırıq. Milli dirçəliş günü. Fəzaildə özüm də taksi sürücüsüyəm. Özüm də pirus sürürəm. Sualımız belə oldu ki, səhv eləmirəmsə, yağış yağarkən niyə həyat dayanır? Həyat ona görə dayanır ki, demək olar ki, sürücülərin 70-80%-i maşın sürmür və yağış yağarkən də sürməkdən qorxurlar. Məsələn, 60-lıq yolda 40-dan 30-dan getdiklərinə görə probkalar əmələ gəlir. O nəzərə nöqtədən həyat dayanır. Yoxsa yəni normal stabil sürətlə sürsələr, yol sürət həddini aşmadan sürsələr, vallahi heç probka da yaranmaz. Hamı da öz istiqaməti ilə gedər. Sizə sağ olun. Siz sağ olun. Bax bu da bir dinləyicimizə sürədir. Yox, əslində belə bir şey də var da, qanunda da mən bildiyim qədər var. Hava şəraitinə görə sürət həddi də tənzimlənməlisən. Bəli, bəli. Məsəl üçün, hava limanında gedən yolda əvvəl 110 idi, düzdür mü? Biraz dumanlı, yağışlı havalar olanda orada salırlar 90-a. Avtomatik olaraq tabellara da salırlar. Yəni, şəhərçi də həmçinin o qaydada bu, yəni təhlükəsizlik baxımından qanunla bildiyim qədər var. Hava şəraiti yolda sürətini, yəni çünki allı eləməsin, qəza eləsən sənə sual veriləcək ki, yəni bu hava şəraitinə görə sürətini tənzimləmişdin mi? Tamamilə doğrudur. Deməli, mən də bir taksi şoförüyəm. Bugün getdim, aldım sertifikatımı. Mən bilmək istəyərdim. Bu şey analizlə bağlı nəsə bir şey olacaq. Ya, olmağı yaxşıdır da, bu qandan narkotika qarşı bir analiz zat götürəcəklər.
Bu esas meseleden biri. Sağlamlık esas meselesi. Biz danışırdık bayağıları. Biz fasıla danışırdık. Şimdi buna cevap vereceğiz ama hiç bir dakika çekmeyecek. Kısa fasılamız var. Bitti efendimiz devam edip şimdi sağlamlıkla bağlı bak esas meselelerden biri. Önemli meselelerden biri. Bu müşterilerle düşündürür aslında. Taksiden yararlanmak isteyen müşteriler de istiyor ki bir sağlam adam gelsin. Mesela o hemen taksiye yerleşsin. Şimdi kimse varsa kim ki öyle adamlar var ki hiç özüsünü düşünmür de ailesi için düşünür. Bari, bari. Ailesi taksine. O ham düşünür. Yani, biz taksi sürücüsü olsak bile bizim de aile üzvlerimiz taksiden istifade ediyor. Təhsildən sonra ki buraxılış vəsiqəsi ilə təhsildən sonra buraxılış vəsiqəsi və buraxılış kartı onlayn formada olacaq. Orada müəyyən sənədlər istəyəcəklər. Onun içində narkoloji dispanserdən arayış da, yəni göz əksini tapıb, yəni ki onu skan edib ora daxil edəcəksən. İndi burada sual yaranır ki, tutalım o insan Allah iskəsi göstərməsin. Elə şeylərdən uzaq olsun. 2 ildən sonra tutalım narkotik vasitəsinin istifadəçisi oldu. Bəli. Burada dövriyə girən məsələ gündəlik tibbi müayinə. Baxın. Biz herkes burada indi müəyyən taksi sürücü ola bilərlər, amma özünü düşünür təbii ki, belədir. Amma özünü düşünür deyir, yox indi olmalıdır gündəlik tibbi müayinə. Bax bu şeylərə görə olmalıdır ki, bu 2 ildən sonra dolan anormal bir insan oldu, getdi də, düzdür. Onunla istifadə edən o taksidən, əgər o yoxlanmasa da, istifadə edən kimisə yaxını, öz yaxınlarımız falan insanlar olurdu. Ona görə gündəlik tibbi müayinə ona görə lazımdır ki, sırf 2 ildən sonra heç kəs sığortalanmayıb axı nə gələcək başına. Tutalım, hər hansısa bir problemi yarandı o insanda, narkotik asılılığı. Bu müəyyənləşdirmək üçün hər gün tibbi müayinə ona görə lazımdır ki, bu adam indi vizual olaraq yoxlanılır, indi check-up çatmırlar sözünü, yox heç. İndi müəyyən indi yeni texnologiyalarla yoxlanıldı və hazırdır, hər şey qaydasında çıxacaq. Görsələr ki, o insan narkotik vasitənin istifadəçisidir və yaxud nə bilim, içkilidir, paxlildir, nədir? Sən reysə çıxamayməzsən də, vəssalam. Elə adamların da narkotikdən nəzərdə tuturam. Məsəl üçün, onun lisensiyası ləğv olunur, bir dəfəlik xitam verilir ki, sən artıq taksi fəaliyyət. Yəni, bu hər gün müayinə. Bu, indi hər gün. Yo, hər gün müayinə. Əslində, varıyı da xədirsin, hər gün olmalı. Baxın, bu təzə bir şey deyil. Mən ona görə neçə ildir deyirəm ki, oxuyun, oxuyun. Adı orada primitiv bir şeylərdir. Nazirlər Kabinetinin 141 nömrəli qərarında bu aynanın yeni kəşf elədiyi bir şey deyil bu. Bu var idi, bunu icra mexanizmi həyata keçirdi sadəcə. 141 nömrəli qərarda var idi ki, taksi sürücüsü reys qabağı, avtomobilin hələ texniki vəziyyəti yoxlanılmalıdır və tibbi müayinədən. Tibbi müayinə biz o gedib qan analizi 15 dənə, 20 dənə qan analizi vermirik. Məsələ onda deyil. Geç qan analizi də vermişsən. Tibbi müayinədən keçməlidir, ondan sonra reysə çıxmalıdır bu insan. Bu var idi. Bu yeni bir şey deyil. Bu hara gedəcəyi sualı, baxın, mən onu da bilirəm. Mən bəyək dedim. Yox, mən onu demək istəmirəm. Taksi sürücüləri sadələşdirilmiş vergi ödəyicisidir. Bunu qoyuruq qarda. Və sadələşdirilmiş vergi ödəyicisi olduğuna görə digər işsiz vətəndaşlar kimi də filan nəysə icbari tibbi sığorta ödəyicisi kimi də qeydə alınır deyə sən gecə saat 12-də də əslində belə olmalıdır. Poliklinika bilir ki, səhər nə bilim 10-da 9-da açılır, axşam saat 6-ya kimi iş vaxtıdır. Amma dövlət banisaları, 20 yanvarda var, nə bilim, köhnə, Semaşka deyə adlarında, Sumqayətin özündə var. Yaxınlaşırsan o tibbi müayinəni əldə edə bilərsən, normal bir işdir. Burada sual nə gəlir? O böyük problemdir tibbi müayinə. Keçəlsin bir şeydir. Üçün o çatdırmazlar onların artıq problemidir. Artınsınlar, punktlar açsın, nə bilim, neynəsin, əlavə orada kabiliyyətlər açsın ki, sürücü axını çox olanda çatdıra bilsinlər. O artıq onların problemi, sürücün problemi deyil. Burada məsələ texniki yoxlamada məsələ, biraz problem orada yanılır. Çünki servislərində gecə heç bir rəsmi servisdən söhbət gedir, işləmir. İşləmir. Bu problemdir, bəli. Sürücü məsəl üçün məcbur deyil ki, səhər saat 9-da işə çıxsın. Düzdür mü? Bəli. Bunu bir verilişdə də, TV-lərin verilişində bir sürücü demişdi, əslində haqlı bir fikir idi. Salam, buyurun Ölgün bəy. Hə, bax, burada artıq nə eləməlidir? 5-dən durub nəyəsə görməlidir? Mən bəyək onu deyirəm. Baxın, daha şəxsi fikirlər üzərinə gəlsə, mənim də şəxsi fikirlərimə görə, hə, şəxsimə görə, mən 6-da işə çıxıram. Kim niyə 5-də durur, ged ora, nə bilim nə, hə, şəxsi fikirlərə qalsa elədir. Amma iş qaydası var da. Mən bəyək dedim ki, Elxan Sumqayıtdan Bakıya işə gəlirsə, hər hansısa başqa bir işə. Oradan teleportasiya eləmir birbaşa işə. Vaxt kəsiyini elə müəyyənləşdirir ki, onun işə gəlib çatma vaxtını bir saat öncədən hesabını götürüb filan.
Bu da işti. Sen işe çıkıyorsan sağ, bunun kaydası budur. Ben de razıyım. Saat 5'te poliklinik işlemiyorum. Ama demek o analizi sayfa başa düştü. Belki de bilir kanına analiz verici. Yok. Mesela şu anda içkili olmağı yoklamak için ne diye böyle aparat tutuyor. Yok, ümumiyyətlə içkili, bugünkü gün içkili. Ama yer tapmamak onda biraz həqiqətler var. Razı. Gəlin Elgün Bey, biz xəttə çok gözetmeyin. Elgün Bey, başka əlavəniz var mı? Sizin indi dəqiqləşdirin. Sabuncu xəstəxanası 24 saat açıqdı da. Göyündü. Haqlıdır. Yox, mən dedim axı, baxın, qulaq asın. Elgün Bey, dinleyin bizi. Daha izbari tibbi sığorta ödəyicisi olduğuna görəsən, sən ümumiyyətcə şeyden hansısa bir müalicədən müayinədən keçməyə sən ödəmirsən. Sən zaten izbari tibbi sığorta ödəyicisən. Bu fərqlənmədir, nə bilim, DSF-dir, izbari tibbi sığorta 4% ödəyirsən də minimum haqqını. Ödəyirsənsə sən onu hər gün əlbəttə verirsən. İndiki qiymətləri o çəkən belə deyim, heç dəyməz. Amma onu ödəməli de deyirsən. Sən izbari tibbi sığorta ödəyicisən. O ki qaldı mən düz deyir də. Mən ona razıyam. Bir dənə tam məşdağadır, nə bilim, sabunçu tərəfdə falan da hamısı gəlib sabunçu xəstəxanasına yüklənsə, poliklinikalar deyir, bir də gec açılır. O çatdırmaz da hamı gəldi ora yükləndi. Dəm getdi ora. Müəyyən şeylərlə razıyam. O artıq sürücülərin problemi deyil. O həyata keçirən hansı qurumdur? Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi azabizin yerüstü nəqliyyat agentliyi. Bunlar o problemi həll etsinlər. Sabah bu problemləri həll eləməyəndə onu sürücüdən tələb eləməyin bir mənası olmur. Sən necə bunun qarşılığını etsin yoxdur, hələ başqa məsələlər də var. Elgün Bey, çox sağ olun efirə qoşulduğunuza görə, amma tamamilə aydındır. Yəni bu biraz qarışıq məsələlərdir. İndi Elxan bəyin fikirləri var. Mən bir şey qeyd eləmək istərdim də. İndi Ruslan qardaş deməsin, içkidir, narkoloji testi. Bu narkoloji test ümumiyyətlə 6 aydan bir insan bədənində, yəni çıxırdı 6 ay ərzində. Bunu eləmək olar 6 aydan bir narkoloji testi. Yəni bu sürücü hər gün yoxlanışı yetməyə ehtiyac yoxdur. Bugünkü gün düzdür, içkili vəziyyətdə sükan arxasında oturan sürücülər olur. Amma bu hamı şamil eləmək olmaz ki, bu hər gün gedib mən içkidən yoxlanış vermək məcburiyyətində deyiləm ki, mən... Məsəl üçün, taksiyə çıxıramsa, bilirəm ki, əgər içkili mən taksidə dövlət yol polisi tutsa, mənim sistemim bağlanacaq həmişəlik, mən bu riski eləmərəm. İndi mən işin içərisində olmalıma görə, siz daha çox işin içərisindəsiniz. Yəni bu dəqiqləşdirilib ki, artıq sürücü hər şey var. Hər, mesela... bu qərarda var. Qərarda var, bəli. Qərarda konkret var ki, sürücü yani... reis qabağı tibbi yoxlamadan və avtomobil texniki yoxlanışda keçirilir. Yanvarın 1-dən etibarən. O yanvardan əvvəl də var idi. 2009-cu ildə. Bəs hələ icra olunmur. İcra olunmur da. İcra olunmur. İcra olunmur da ona görə ki, baxın, mən 4 ildir deyirdim ki, 5 ilə yaxındır. Heç bir Hə, deməli dostlar, müzakirə bilirsiz nədir? Bu saatca səhərdən Ruslanla qırırıq bir-birimizi. Elnur da oturub burada bizə baxır. sürücülərin hər gün tibbi yoxlanışdan keçməyi. İndi Ruslan qardaşımız qanun tərəfdən yanaşır. Mən də biraz başqa tərəfdən yanaşıram. Hər gün sürücülərin tibbi yoxlanışdan keçməyi biraz absurd məsələdir. Düzdür, hamımız razıyıq sürücülər yoxlanışdan keçməlidir. Amma hər gün də yoxdur. Bu insan səhər durub, tutalım o qədər taksi sürücülər var ki, həm evdəkilərini aparır işinə düşürməyə, uşağını aparır məktəbi qoymağa və özü də işə çıxır. Bu, indi bu taksi sürücüsü necə saatini bölsün ki, tutalım da saat 8-də evdəkilərin işi başlayır və uşağın məktəbi başlayır. Bu insan necə durmalıdır, getməlidir, yoxlanışdan keçməlidir, hansı vaxtı ayırmalıdır özünə və daha sonra ona qalacaq, olacaq o vaxtda çıxıb işləməlidir. Maraqlıdır. Siz nə düşünürsünüz elə? Biraz düzdür. Hər gün yoxlanış olmağı gözəl bir şeydir, amma onu hiç rahatlaşdırmaq. Yox, yoxlanış olmağı razı yox. Biz demirik olmasın. Amma necə olsun? Necə olsun? Bəs necə? Tənzimlənsin. Necə tənzimlənsin? Tənzimlənsin. Yenə deyirəm, bəylərdə vurğuladım. İçkili qaldıqda içkilini hər gün yoxlamaq şərt deyil. Yəni onsuz da. Bir dənə sual. Bir dənə gör nə deyirəm. Bax. Sənsən, bu şeyi veriblər sənə, ki, gəla necə tənzimləmə, düzdür, tənzimləmə məsələni. Sabahları hansısa bir içkili, narkotik istifadəçisi, qəza ilə də Allah arqadaşı, ölüm hadisəsi olur. Düzdür, sən də tənzimləyə gecən öz düşüncəmə görə. Sabah kütlə istifadə səndən yapışmayacaq ki, ay Elxan qurum, dövlət qurumsan.
Bu da senin tənzimləmən. Belə tənzimləyirdin mi? Sən deyirsən ki 6 aydan bir. Aa, bu 1 aydan sonra oturdum şeyə. 6 aydan bir olmasa, 6 aydan bir olmasa, 3 aydan, 4 aydan bir olsa. Yəni 4 ayda absurddur. Mən sənə deyirəm 1 aydan sonra bombadan istifadə edə bilər. Bu 1 aydan sonra aransa bir bu hər gün yoxlanış, hər gün yoxlanış olacaqsa, sağlığında problem yoxlanışdan çıxa, yoxlanışdan çıxıb gedib də istifadə edə bilər də. Necə gedib çıxıb istifadə edirəm? Tamam, mən gəldim, mən gəldim siz yoxlanışdan, yoxlandım, çıxdım. Çıxdım, beynim söndü, getdim, çəkdim. Aha. Sabah bilinirdi o. Yox, həmin gün çəkdim, həmin gün də qəzə elədim. Yəni bu hadisə olacaq da. Qəzə eləyəndə araşdırıldı ki, bu adam içkili olub, narkotik vasitəsinin təsiri altında olub. Onun necə xitam veriləcək şeyə? Mən də onu deyirəm də. Mən də bir var, bir gün, bir gün ara çərçivəsində sən, bax, 5 ay, 5 ay, nə qədər eləyir? 150 gün edir, düzdür. 150 gündə sən, məsəl üçün, daha çox nəqliyyat hadisəsi ola bilər, düzdür mü? Amma bir gündə bir dənə eləyə bilərsən də, onunla məyənləşəcək. Mən də deməyim odur ki, 6 ay gələ deyək, bir absurd bir şeydir. Yəni, bu yo, onu demirəm, şəxsi fikirlərlə şəxsi fikirlə demirəm. Mən ümumiyyətlə deyirəm. Sən, mən, indi Elnur radio aparatçısıdır və Elnurun müəyyən bir öhdəlikləri var. Tutam, Elnur bilsə ki, içkili bu mikrofon arxasında otursa, o bu radiodan tamamilə ömür boyu məhrum olacaq, uzaqlaşdırır, Elnur onu eləməz. Düzdürmü? Və yaxud da digər, və yaxud da mən. Bu taksi mənim sənətimdir. Mən bilsəm ki, mən içkili tutulsam, istəyir bu yoxlanış 2 aydan bir olsun, istəyir bütün gün olsun və yaxud da 6 aydan bir olsun. Və yaxud da narkoloji bir təsiri altında olsam, bilsəm ki, mən bunu tutulanda ömürlük olaraq bu işdən məhrum olacam. Əlbəttə ki, əgər o işə ciddi yanaşan şəxs onu eləməz. Aynən, indi adam gəlsə, bunlar konkret cavab verə biləcək? O gəlsə, gəlməyi... Verə biləcək cavab? Gəlməyi yaxşıdır, ona görə. Yox, tam olaraq. Belə çox qaranlıq, çox belə uzun bir məsələdir, görək necə olur. Dolaşır. Buna, anənin nümayəndəsini istəyirik gəlsin, inşallah gəlir, o da bizə suallarımızı cavablandırar. Siz də öz fikirlərinizi yazın görək. Siz nə düşünürsünüz? Bütün günü yoxlanış, yoxsa müəyyən bir vaxtdan bir? Buyurun Pəzər Bey. Sağ olun. Qaldırırlar, amma yuxarı məsafələr elə həmən qiymətdir. Yəni, yaxın məsafə aparırsam 3-4 dənə, yəni uzaq məsafədə daha məsafədir. Bəli. Bu barədə məsəl üçün mən özüm Bolt şirkətinə işləyirəm, daha hal-hazırda. Tamam. Yəni, o bizə sərf eləmir. Siz? Nəyə görə sərf eləmir, həm provkalarda yatıb qaldırırıq saatlarla. Fəzay bəy, imtihanları falan keçmişsiniz hamısını, yoxsa yox? Bəli, keçmişəm, mən o sertifikatım hamısı varımdır. Qaydasında da hər şey. Bəli, bəli, məndə hamısı qaydasındadır. Söz olaraq, yəni şikayətim, mən 2 ildir bu taksi xidmətlə məşğulam. Yəni, necə deyim sizə, yəni belə yol var ki, 14-15 kilometr yoldur. Topka ilə gəlir, çıxır 1 saada, məsələn, gəlir 50 dəqiqəyə, 5 dəqiqəyə. O mənə sərf eləmir. Tamam, aydındır. Mən tək mənə yox, mən belə fikirləşirəm ki, çox sürücülərə sərf eləmir. Bəli, bəli. Tamam Fəzvay bəy, aydın oldu. Siz dinləyin bizi zəhmət olmasa. Elə demək olar ki, hər iki dinləyicimiz eyni səhvkili mesaj göndərdi bizə. Yəni, qiymətləri münasib olmamağı, bir də deyir, mən lisensiya falan almayacağım. Eləməyəcəm. Bu dən söz deyim. Demək olar ki, 90% Elxan. Deməli, belə yazanlar çox olur, müraciət edənlər çox olur. Ən çox da bilirsən, kimlər müraciət edir, burada biraz seyirik. İkinci iş kimi işləyənlər, biri deyir, sədərəkdə işləyirəm, çıxıram, sonra taksalatı eləməyə. Hələ çatmamış. Biri hardasa işləyir. Yəni, burada bir dəfə video çəkmişdim, onunla bağlı çox mənə belə şey elədilər ki, camat necə dolanmaq falan. Yəni, bu ikinci iş kimi taksi sənətinə məşğul olanları maneçilik eləmək lazım deyil. Taksi sürücüsü, sırf taksi sənəti ilə məşğul olan şəxs. Şəhəmdən. Hə, demək...
Ona görə işdən çıxıb taksidə işləyərək sırf taksi sənətinə məşğul olan şəxsin işinə də belə deyək də maneçilik olmaq məncə düzgün deyil. Bu, bilirəm, hər dəfə deyirəm bu sözü, qınırlar məni ki, nəyini et, dolana bilmirik. Dolanma başqa adamı, bəzi dolana bilmirsən, heç olmasa ay sonunda sənə 5-3 manat gələcək yerin var. Taksi sürücüsünün, taksi sənətinə məşğul olan şəxsin bazarına girəndə o qazana bilmir axı. Bu tərəfdən də fikirləşək də, ancaq öz tərəfimizdən fikirləşməyik. Hələ ki, efir davam edir, görək. Hədi, az qalıb efirin qutarmağına. Ulduz 00009-a zəng edib əlaqə saxlaya bilərsiniz. Yanacaq doldurma məntəqəsi olaraq isə X Petrol yanacaq doldurma məntəqəsinə yaxınlaşa bilərsiniz ki, X Petrol yanacaq doldurma məntəqəsi Ziya Binalı prospekti 43 və eyni zamanda Atatürk prospekti 67 ünvanında yerləşir. Lido restoranının yaxınlığında. Bizdən də bugünlük bu qədər. Bir də inşallah sabah 6-cı gün saat 2-dən 4-ə qədər burada olacağıq. Hələlik Allah varında. So. Hələlik. 3 saatımız da belə. 3 saat da belə getdi. Çox tez qurtardı. Aa, belə dostlar. Qırğın idi da, yəni. Nə bilim, yaxşı pis mübarizə aparırıq. Yaxşı qızışdırmışam. Sözümüz deyirik. İzləmədə olun, özünüzə yaxşı baxın. İnşallah görüşərik. Yaxşı idi.